Artıq Ukraynanın əks hücuma keçməsi ilə bağlı məlumatlar yayımlandı və Birləşmiş Ştatlar tərəfi də deyir ki, bu qanlı döyüşlər olacaq və uzun çəkəcək müharibə. Sizin fikrinizcə müharibənin hansı müddət ərzində bitməsi mümkün görünür və nəticədə bir saziş olacaq mı? Bilirsiniz, artıq Ukrayna uzun müddətdir ki, geniş bir əks hücum əməliyyatına planlaşdırırdı. May ayında, əslində may ayının ortalarına doğru bu əməliyyat artıq başlamalı idi. Ancaq daha sonra həddən artıq güclü yağan yağışlar və torpağın nəmlənməsi, digər təbii maneələrin yaranması məcbur elədi ki, Ukrayna ordusu müəyyən qədər yağış sezonunun bitməsini və torpağın qurumasını gözləsin. Artıq gözlənilən idi və bununla bağlı Rusiyada da müəyyən məlumatlar vardı. Çünki Rusiyada xatırlayırsınız, 304 minə yaxın yeni rezervçinin çağırışının çağırılacağı ilə bağlı məlumatlar vardı. Əslində bu çağırışlar hücum üçün deyil, məhz Ukraynanın əks hücumunun qarşısını kəsmək üçün hazırlanırdı. Bundan əlavə olaraq Amerika Birləşmiş Ştatlarının kəşfiyyat idarələrinin yayılan məxfi sənədlərdə də açıq-aşkar Ukraynanın yeni hücum hazırladığı, bununla bağlı silahları, sursatları, ambarları və s. hazırladığı ilə bağlı məlumatlar vardı. Eyni zamanda Ukrayna ordusu hücum əməliyyatlarını həyata keçirmək üçün 150 ədəddən çox modul tipli havada müdafiə sistemi qurğuları əldə ediblər. Bunlardan istifadə edirlər, çünki Rusiya aviasiyası qarşısında Ukrayna aviasiyası gücsüzdür. Ona görə də bu şəkildə hava sahəsini qorumağı düşünürlər. Bir də Ukrayna ordusuna F-16-ların, qırıcıların verilməsi ilə bağlı da danışıqlar gedir. Bir sıra Avropa ölkələri hətta buna bağlı razılıq əldə eləmişdi. Bəziləri daha sonra Poşa kimi razılıq geri çəkdi. Bir çox isə Amerika Birləşmiş Ştatlarının uyğun razılıq verməsini gözləyir. Və ya həmin ölkələrin, deyək ki, öz F-16-larını Ukrayna verdikdən sonra onun əvəzinə Amerika Birləşmiş Ştatlarının daha modern versiyalarının verilməsini gözləyirlər. Bu şəkildə artıq demək olar ki, münaqişənin daha qanlı bir, daha belə deyək, aktiv bir fazasına keçildi müşahidə olunacaq. Artıq istər Solidar ətrafında, istər deyək ki, fərqli cəbhə xəttinin fərqli istiqamətlərində biz müəyyən qədər daha şiddətli döyüşlərin şahidi oluruq. Bu müharibənin artıq hansı istiqamətə gedəcəyi Rusiyanın konvensional silahlarda göstərə biləcəyi müqavimətdən aslında. Əgər Rusiya bu dəfə həqiqətən də bu hücumu qarşısını ala bilsə və yaxud da əhəmiyyətli bir əlləyiş əldə eləsə, düşünürəm ki, növbəti hücum üçün ən azından Ukrayna bir il yenə hazırlaşmalı olacaq və bu müddət ərzində Rusiyanın nüfuzu və gücü daha da artacaq. Yox, əgər Ukrayna olsa Rus cəbhəsini bir neçə istiqamətdən yarıb sürətli şəkildə deyək ki, həm Ukrayna torpağını azad etmək, həm Rusiyanın içərilərinə doğru irəliləyə bilsə, Rusiya üçün çox böyük prestij itkisi olacaq və ola bilsin ki, potensialda Rusiyanın yenidən nüvə müharibəsi, deyək ki, ilə bağlı təhdidlərinin yenidən şaf almasına səbəb olacaq. Ancaq bu müharibə ilə bağlı iki daha fərqli məqam var. Bunlar da ondan ibarət ki, ilk dəfə olaraq Rusiya ərazisini artıq Ukrayna silahlı birləşmələr göndərdi. Yəni, buna qədər Rusiyanın birbaşa ərazisindən Ukrayna hədəf götürməkdə çəkinirdi. Ancaq ilk dəfə Belqorada silahlı birləşmələr daxil oldular, silahlı birləşmələr hücum elədilər o istiqamətdə. Biz Ukrayna bunun öz ordusu kimi yox, Rus partizanlar kimi, yəni Rusiyaya müxalif olan partizanlar kimi qələmə verdi. Və bununla da istəyir ki, müharibənin nəticələrini Ukraynada öz ərazisində yaşasın, Rusiyada öz ərazisində yaşasın. Yəni, Rus xalqı da müharibənin nəticələrini hiss eləsin. Bir də başqa bir iddia var. Bu iddia da ondan ibarətdir ki, Rusiya özü Ukraynanı hücuma həvəsləndirir və burada sizin məqsəd olur ki, Ukrayna var gücü ilə hücuma keçsin və Rusiya öz sərhədlərinə yaxın aviasiyasından istifadə edərək Ukraynanın hücum birliklərinin əsas avanqardını, güclü birliklərini sıradan çıxarsın və daha beləliklə üstünlüyə əldə edəsin, əks hücum üçün və yaxın müdafiə üçün. Bu da fərqli bir, əlbəttə ki, belə deyək, hərbi siyasi iddiadır.